əbədilik qalacaq yadda. Vətənə, anaya canım qurbandır. Məndə inciməsin müqəddəs qadın, nankor yaranmamış sənin evladın. Bütün məbədlərdən ucadır adın, dünya bir yanadır, sən də bir yana. Ah müqəddəs vətən, müqəddəs ana. Əziz qadınlar, analar, nənələr, bugün sizin gününüzdür. Yığışdıq ki, gününüzü qeyd edək. Yığışdıq ki, könlünüzü sevindirək. Bugün sevginin, qayğının, səbrin, mərhəmətin bayramıdır. Əziz analar, bugün səhnədə gördüyünüz uşaqlar sizin gecələrinizin yuxusuzluğu, gündüzlərinizin duası, ürəyinizin döyüntüsüdür. Burada səslənəcək hər şeyi, oynanılacaq hər rəqs, deyiləcək hər söz, balaca ürəklərdə olan sevginin səsidir. İndi isə gəlin bu sevgini böyük qrupların çıxışlarında hiss edin. Çıxış edin Xarı Bülbül qrupunun şirin, şəkər balaları. Alqışlayın. Benim anam gözlerim
Ama senden nefesimsen. Seni çok seviyorum. Əziz analar, bəzən bir ana sözü min cümlədən güclü olur. Bəzən balaca bir qucaq bütün yorğunluğu silib aparır. Bu mahnı sizə təşəkkürdür. Səbrinizə, dualarınıza, susaraq etdiyiniz fədakarlıqlara bir təşəkkürdür. Hanımlar, əziz analar, siz bu zalın ən gözəl çiçəklərisiniz. Sizin varlığınız bu dünyanı daha isti, daha mərhəmətli, daha yaşanası edir. Bugün sizin gününüzdür əziz qadınlar. Ən gözəllənmələr, şeirlər qoy sizin olsun. Bugün balaca ürəklərdən gələn böyük sevgini qəbul edin. İndi isə gəlin Damızlı qrupunun fidanlarının ifasında rəqsə tamaşa edək. Thank you.
qapıdır. Əbəssiz olan tək sevgi ana sevgisidir. Ana gəzindiyin bağdır. Ana yaslandığın dağdır. Oxuduğumuz bütün şeirlər anaların şərəfinə səslənir. Hörmətli tədbir iştirakçıları, indi isə həyatın ən sərt, ən dərin bağlarından birini sizə təqdim etmək istəyirik. Buyurun tamaşa edin. Aferin siz uşaqlar, mahnınızı qəşəngcə oxudunuz. Uşaqlar, siz bilirsiniz ki, qarşıdan 8 Mart Beynəlxalq Qadınlar Günü yaxınlaşır. Biz analarımızı təbrik eləmək üçün analarımıza gözəl rəqs hazırlamışıq. Gəlin rəqsimizi analarımızı nümayiş edək. Меня покрепче
Я молюсь на сяне, чтобы ты жила, чтобы ты здоровой мамочка была. Жизнь мне подарила мамочка моя, больше всех на свете я люблю тебя, мама. Bugün burada toplaşmamızın səbəbi dünyanın ən saf, ən müqəddəs və ən güclüsü olan ana sevgisini birlikdə qeyd etməkdir. Ana uşağın ilk müəllimi, ilk dostu, ilk qəhrəmanıdır. Ana sevgisi uşağın qəlbində bir günəş kimi doğur və ömür boyu onun yolunu işıqlandırır. İndi isə bu sevginin ən saf halını uşaqlar öz nəsələrində əks etdirəcəklər. Alqışlarınızla qarşınızda göbələlər qrupu. Sen bizim güneşimiz, biz senin güzellik. Bunu bil ki anacığım, biz seni çok sevdik. Ana kainat demek, ana vatan demektir. Odur büyüden bizi, o her bir şey gerektir. Ana kainat demek, ana vatan demektir. Odur büyüden bizi, o her bir şey gerektir. Odur büyüden bizi, o her bir şey gerektir. Onların her kəlməsindən, hər görüşündə analarından sevgisi açıq-aydın hiss olunurdu. İndi isə uşaqların analara olan sevgisini gözəl rəqsləri ilə nümayiş etdirəcəklər. Подарила солнце мне веснушки, потому что солнце я люблю. И любимой мамочке, подружке я веснушки подарю. Будет улыбаться она лету и красивой матушке земле. Пусть любовь моя летит по свету, всю свою любовь дарю тебе. Мама, мамочка, ласки голубые облака. Ты добро, ты весна, небом светлым не дана. Мама, мамочка, ласки голубые облака. Ты добро, ты весна, небом светлым не дана. Elə ki balalar gəlir dünyaya, o gündən hey ölçür, biçir analar. Mahnı da oxuyur, şeir də deyir, bəstəkar analar, şair analar. Dözür hər əzaba o bilə-bilə, yaşayır sirrini salmadan bilə. Vaxt olub ağını qaldırıb belə, şərbət əvəzinə içir analar. Unudur illərin yorğunluğunu, həyatda dincliyi, evdə yuxunu. Sevincin azını, qəmin çoxunu,
yükün ağırını seçir analar. Alnında zamanın açdığı qırış, başına qar tökür, qar ələyir qış. Odun istisindən aralanmamış, suyun soyuğundan keçir analar. Özüm də bilmirəm Hüseyin niyə, başımın tüstüsü çəkilir göyə. Torpaq mı anasız qalmasın deyə, torpağın qoynuna götür analar. Torpağın qoynuna götür analar. Qoy həmişə analar gülsün, sevinç, xoşbəxtlik olsun, səmada günəş daha gül işıq saçsın. Əziz xanımlarımız, müəllimələrimiz, qonaqlarımız, bütün dünya qadınlarına həsr olunmuş gözəl gününüz mübarək olsun. Üzünüzdən təbəssüm, qəlbinizdən sevinç, xoşbəxtlik duyğusu əski olmasın. Əziz qadınlar, bayramınız mübarək.